Bakının ən böyük problemlərindən olan tıxac və bu tıxacda bəzən saatlarla ilişib qalan avtobuslar. Avtobuslar boş getmir təbii ki və bu gecikmə 40-80 nəfər arası sərnişinin yollarda qalması deməkdir. Əksər hallarda isə bu gecikmələrə birbaşa vətəndaş məsuliyyətsizliyi səbəb olur. Ötən həftə ərzində gündəlik orta hesabla 200 avtobusun intervalında gecikmə olub. Həftənin şənbə günü isə 160-dan çox avtobus gecikib. Avtobusların gecikməsinə isə bir çox səbəblər var. Gecikməni aradan qaldıracaq vasitələrdən biri kimi avtobus zolaqlarının çəkilməsi göstərilir. Eləcə də Xırdalan Bakı yolunda. Valla probkada qaldıq, gecikirik, sərnişinlə sürücü arasında mübahisə yaranır. Biz də istəyirik ki, avtobusun zolağı addemin olsun. Bir avtobus olağa adlinin olsa lap qəşəng olar da. Yəni, biləsən ki, avtobus, yəni, probkada ləngimiyək, sənin işinə vaxtı-vaxtında məzir başına çatdıra bilir. Cəmaatın rahatlığına, işinə vaxtı-vaxtında çatmasına görə mütləq avtobus olağı olmalıdır. Bakı Nəqliyyat Agentliyi açıqlayır ki, ümumilikdə 49 küçə ilə bağlı təkliflər Nazirlər Kabinetinə verilib. O cümlədən Xırdalan dairəsindən 20 yanvar dairəsinə dək avtobus zolağının təşkili nəzərdə tutulub. Ən vacib dəhlizlərdən biridir Xırdalan Bakı şəhəri arasında İctimai nəqliyyat əlaqələndirməsinin düzgün qurulması. Çünki bugünə qədər olan təcrübə də onu göstərir ki, Bakı, Sumqayıt və Abşeron arasında ictimai nəqliyyat əlaqəsinin düzgün belə deyək də, tənzimlənməməsi və avtobusların həmin bu istiqamətdə rahat maneəsiz hərəkət edə bilməməsi həmin bu yolda sıxlıq və tıxac hallarını daim belə deyək də, daha qabarıq formada hiss etməyimizə səbəb olur. Ona görə də biz bu yolla bağlı təklif vermişik. Məsələ ondadır ki, zolaq çəkilən hissələr də heç də hər zaman işlək olmur. Məsələn, elə bu yaxınlarda kənar dairəvi yoldan Şamaxinka deyilən əraziyə girişdə avtobus zolağı çəkildi. Bir qədər bu hissə ilə irəliyən avtobus Alov zavoduna yaxınlaşdıqca məcburiyyətdən zolağı tərk etməli olur. Görünən mənzərə, avtobus zolağı var, amma avtobus həmin zolaqdan istifadə edə bilmir. Səbəb isə taksi sürücülərinin həmin zolağı zəbt etməsidir. Avtobusun zolağı məcəb, valeyka var, ağaca maşin. Bura avtobusun zolağıdır. Avtobazardan bu yolu belə tərk çəksələr avtobusa ötər. Yəni, balaca maşinə bizim adiyyatımız olmaz. Hər gün yaşayırsınız bu problem? Bəli. Ən çox da saat 4-5 radələrində probka başlayan vaxtı o radələrində sıxlıq olanda yəni belə balaca maşınlar imkan vermir ki, nə dayanacağa girə bilirik, nə dayanacaqdan çıxa bilirik. Zolaq bağlı olur, baxın, keçə bilmirik, məcburuq, böyük avtobusdur, məcburuq onu adlayaq keçək, onda da əmələ gəlmir. Yəni ki, gecikmələr əmək, ona görə olur. Biz zolaq zant eləmirik, nə qalıq göyə çox. Avtobus zolağında saxlayan taksi sürücülərinin isə öz səbəbləri var. Taksi üçün yer ayırsınlar, qaydaq işləyək bizə. Orada dayanırsan, deyir, burada dayanmaq olmaz, qadaq azınakı var. Burada da dayanmağa imkan vermirlər. Həmişə burada durursun? Həmişə burada dururuq. 15 ildən çoxdur biz burada dayanırıq. Dayanacaq yerimiz də buradır bizim. Bakı Nəqliyyat Agentliyinin rəsmisi isə deyir ki, taksi sürücülərinin həm vətəndaş kimi, həm də hərəkət iştirakçısı kimi borcu mövcud şərtlər daxilində qaydalara əməl etməkdir. Orada infrastruktur tədbirlər biz tərəfdən görülüb, müvafiq nişanlama xəttləri çəkilib, nişanlar da quraşdırılmaqdadır. Bundan sonra da nəzarət tədbirlərini daha da artıracaqlar ki, həmin zolaqlar daim boş qalsın. Zolaqların boş qalmasına nəzarət isə birbaşa dövlət yol polisinin öhdəliyində göstərilir. Xüsusilə avtobus zolaqları ilə bağlı olan qayda pozuntularda xüsusi texniki vasitələrlə aşkarlanır. Xüsusi texniki vasitə avtomatik rejimdə işləyir, həmin zolağa daxil olan şəxslər də buna uyğun olaraq cərimə tətbiq olunur. Görünən odur ki, bu cərimə tədbirləri də hələlik ciddi təsirini göstərə bilmir, amma cərimə və digər məcbur edici tədbirlərdən vacibi sadə vətəndaş məsuliyyəti olmalıdır. Maksimum 5 nəfərin olduğu mini maşını ilə 80 nəfərin ünvana çatmağa çalışdığı avtobusun yolunu kəsmək 5 milyona yaxın insanın yaşadığı şəhərdə ən böyük vətəndaş məsuliyyətsizliyi kimi qəbul edilə bilər. Zeynəb Nadirova, Röyal Muğanoğlu, ARB Xəbər.